Kamla Neşriyatı, 1. Sınıf Mantık, Beyin Gimnastikası Kitabı, Sayfa 86, Sual 5. Bu sualımız rakam şekil alakaları bölmesine aittir. Bize 3 adet ulduz tesviri verilmiştir. Bu tesvirlerin yukarısında ve aşağısında adetler verilmiştir. Adetlerin yerleşme istiqamətinə görə biz yuxarıdakı adetlərə bir uyğunluq kimi baxıb, onların nəticəsində təsvirin aşağısındakı adeti əldə etməliyik. Əgər yuxarıdakı adetlərə azalan və çıxılan kimi baxsaq, bu zaman bir sıra misallar meydana çıxar. 18 çıx 8 bərabərdir 10. Təsvirin aşağısındakı adet 10'dur. 13 çıx 5 bərabərdir 8. Yenə də təsvirin aşağısındakı adeti əldə etdik. İndi isə 3-cü təsvirdə 12 çıx 4 əməlini yerinə yetiririk. Fərqdə 8 ədədə alınır. Deməli, sual bərabərdir 8-ə. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.